Bu il koronavirusa görə kütləvi tədbirlərin keçirilməsi mümkün deyil. Prezident İlham Əliyev əmin olduğunu bildirib ki, Azərbaycan xalqı bu vəziyyəti yaxşı anlayır. Novruz bayramı münasibətilə Azərbaycan xalqına təbrik nitqində Prezident İlham Əliyev koronavirus infeksiyasına qarşı mübarizə tədbirlərindən də danışıb və vətəndaşları daha da məsuliyyətli davranmağa çağırıb. Azərbaycan dövləti tərəfindən görülən bütün tədbirlər xalqın sağlamlığını, ölkəmizin təhlükəsizliyini təmin etmək üçündür. Hər bir vətəndaş öz məsuliyyətini dərk etməli və yaşlı nəslin nümayəndələrinə xüsusi diqqət göstərilməlidir. Yaşlı nəslin nümayəndələrinə Azərbaycan cəmiyyətinin də həmişə böyük hörmət göstərildiyini qeyd edən Prezident İlham Əliyev bunun cəmiyyətimizin əsas sütunlarından biri olduğunu vurguladı. Bizim ənənələrimiz, milli dəyərlərimiz, yaşlı nəslin nümayəndələrinə hörmət və diqqət bizim milli xüsusiyyətimizdir və biz bu dəyərləri bundan sonra da qorumalıyıq. Ancaq indiki şəraitdə yaşlı nəslin nümayəndələrinə xüsusi diqqət göstərilməlidir. Onlara hörmət dildə yox, sözdə yox, əməldə göstərilməlidir. Çünki bu xəstəliklə bağlı ən çətin fəsadlar məhz yaşlı nəslin nümayəndələrində müşahidə olunur. Prezident İlham Əliyev bildirdi ki, koronavirus xəstəliyinin məhdudlaşdırılması və yayılmaması üçün ilk günlərdən praktik addımlar atılıb. Martın 14-dən xüsusi davranış qaydaları tətbiq edildi və ictimaiyyətə bu məsələ ilə bağlı kifayət qədər məlumat verilir. Bizim əsas məqsədimiz bu xəstəliyin Azərbaycanda yayılmamasıdır. Və buna nail olmaq üçün təkcə dövlət tərəfindən görülən tədbirlər kifayət deyil. Dövlət nə lazımsa edir, vəsait ayırır. Martın əvvəlində 10 milyon manat vəsait ayrıldı xəstəliyin mübarizəsi üçün, mübarizə aparmaq üçün. Bugün bəyan edirəm ki, Prezidentin ehtiyat fondundan əlavə 20 milyon manat ayrılacaq ki, həm bu xəstəliyə qarşı mübarizə daha təsirli olsun, eyni zamanda koronavirus xəstələrinə qulluq edən həkimlərin maddi təminatı daha da yüksək olsun. Bunu da biz nəzərə alırıq və mən bir daha Azərbaycan həkimlərinə öz təşəkkürümü bildirmək istəyirəm. Onlar fədakarcasına bu xəstəliyə qarşı mübarizə aparırlar. Öz sağlamlığını risk altına atırlar. Bu, indiyədək dünyada görünməmiş xəstəlikdir və bu xəstəliyin yayılması templəri də bizə bəlli deyil. İnkişaf etmiş bir neçə ölkələrdə artıq bu xəstəlik 1-2 gün ərzində geniş vüsət alır. Prezident İlham Əliyev bildirdi ki, xəstəliyin yayılmaması üçün vətəndaşlar daha məsuliyyətli olmalıdır. Əgər kimsə özündə xəstəlik simptomu hiss edirsə, dərhal həkimlərə müraciət etməlidir. Dərhal özünü təcrid etməlidir. Kütləvi yerlərə getməməlidir. Lazım olmadan kütləvi deməli tədbirlərdə iştirak etməməlidir. Bu tədbirlər artıq ləğv olunub, amma istisna deyil ki, hansısa məsuliyyətsiz adamlar qaydalara uyğun olmayan hərəkətlər etsinlər. Və bəri başdan hər kəsi mən xəbərdar etmək istəyirəm. Ciddi tədbirlər görüləcək. Çünki bu milli məsələdir. Xalqımızın sağlamlığıdır. Dövlətimizin təhlükəsizliyidir. Hər kəs bilsin, əgər martın 14-də elan edilmiş qaydalara kimsə əməl etməsə, çox ciddi məsuliyyətə cəlb ediləcək. Təəssüflər ki, məsuliyyətsizliklə əlaqədar faktlar daxil olur. Eyni zamanda biz açıq təxribatı da görürük. Bu təxribatın 5-ci kolon, içimizdə oturan düşmənlərdən, özünü müxalifət adlandıran ünsürlər tərəfindən gəldiyini deyən dövlət başçısı, onların əsas məqsədi Azərbaycanı məhv etmək olduğunu qeyd etdi. Bu xəstəlik hələ bilinmir nə gətirib çıxaracaq. Ona görə bu xəstəlik dövründə tamamilə yeni bir münasibətlər qaydaları mövcud olacaqdır. Hər kəs bunu bilsin və istisna edilmir ki, nə vaxtsa fövqəladə vəziyyətdə elan oluna bilər. Və belə olan halda bu 5-ci kolonun nümayəndələrinin təcrid edilməsi artıq tarixi zərurət olacaq. Azərbaycan xalqı onları tarixin zibilxanasına çoxdan tullayıb atıbdır. Və orada onlar artıq 30 il yaxındır ki, çürüyürlər.
Ama biz imkan verebilmərik ki, anti-Azərbaycan qüvvələr, 5-ci kolon, milli satqınlar bu vəziyyətdən istifadə edib hansısa təhribat törətsinlər. Hər kəs bunu bilsin. Bizim siyasətimiz bir mənalıdır, bizim iradəmiz qətidir. Dünya yeni dövrə qədəm qoyur, deyən dövlət başçısı bir daha bütün Azərbaycan xalqını həmrəyliyə, məsuliyyətə dəvət etdiyini bildirdi və xalqımızın bütün sınaqlardan üzü ağ çıxacağına əminliyini ifadə etdi. Mahmud Rövşənoğlu, ATV Xəbər.